مبطلات الصلاة. نماز باطل eden şeyler. الأول أن يتكلم متعمدا. Birincisi odur ki qəsdən danışmaq. عالما تحريم الكلام في الصلاة. İkincisi danışmağın yani bu tabii ki burada danışmağın haram olduğunu bildiği halde danışır. نعم ذاكرا لا ناسيا. Yani bildi ve bunu yani bilerekten edir, unutarak değil. لكن إن تكلم جاهلا تحريم الكلام في الصلاة أو ناسيا فالصلاة صحيحة. Ama insan unutarak danışarsa veyahut cahilliğinden bilmiyor ki namaza danışmak olmaz. Bu şekilde danışarsa namaz sahihtir. نعم الثاني الحركة الكثيرة. İkincisi çoklu hareket etmek. Mutetabi'a. Yani ardıcıl, davamlı hareket etmek. Li gayr haca. Yani bunu da ihtiyacı olmadan etmek. Tanzur ileyh tazunnu gayr musalli min kethreti ma yeteharrak fissalat. Yani sen ona baktığında sanki görürsen gele bir ki o namazda değil, başka bir iş üzerindedir. Namazda olmadığını zannedirsin. Naam. الثالث الانحراف الكثير عن قبلة يعني هذه القبلة هو ينحرف هنا أو ينحرف هنا. Qiblədən daha çox tərəfə yönəlmək, yəni sağa və ya sola tərəf daha çox tərəf daha çox meyl eləmək. Naam, və inkişaf al-awra və hada xassə fi men yusalli fi al-bintal, indama yarka və yasjud, tenkeşif al-awra fa salatu batila. Həmçinin namazı batil edən şeylərdən biri də insanın övrət yerinin açılmasıdır. Bu da ən çox şalvardakı, şalvar köynəkdə namaz qılanlarda baş verir ki, rukuya, səcdəyə gedəndə beli açılır və hətta övrət yeri açılır və bu da namazı batil edir. Naam, az-zahik الأكل الشرب أمسنا namazda gülmək namazda yemək və içmək bu da namazı batil edən əməllərdəndir. نعم انتقاض الطهارة إذا خرج منه ريح مثلا وهو يصلي كل الناس يحصل لهم هذا لا يمكن أن يبقى في الصلاة يخرج يتوضأ ثم يأتي يعيد الصلاة من جديد. أمسنا namazı pozan şeylərdən biri dəstəmazın pozulmasıdır. Yəni ola bilsin insandan yel çıxsın və bu da herkeste baş verebilen bir şeydi ve insan olmaz haramdır ki onun namazda kalması. Yani o böyle bir şey baş verirse ona vacibdir ki hemen namazdan çıksın, gidip dəstəmaz alıp gelip tezden namaza koşulsun. Vallahi alem. Düzünü Allah bilir.